Atlar nə deyir? Orada qımışır da, konkret bir qaz ver. Azərbaycanımız gündən günə gözəlləşir. Deməli, Zaqatalanın gözəl aeroportu vardı. Aeroportda deməli Bakıdan gəldiniz, Gəncədən gəldiniz, Naxçıvandan gəldiniz. Dünyanın, Azərbaycanın harasından gəldiniz fərqi yoxdur. Gəlirsiniz, əlim yanında bir dənə nə var bizim əlimizdə? Bir dənə jackpot. Amil, nə var bu? Nədir bu pələngin adı? Dostlar, bir dənə bədheybət gətirmişik sizə bu gün. Bu bədheybətin kapotunun altında 3.5 Viabrazla 272 at gücünə malik motor yatır. Və buna əlavə olaraq 7 Getronic korobka ilə təchiz olunub. Yəni atlar nə deyir? Orada qımışır da, konkret bir qaz ver. Ondan əlavə maşının altının disk təkəri, salonu eşən məlumat verirəm. Deməli, maşın bir dənə demək olar ki, o aeroporta gələn deməli samolyot uçub gəlsən maşın almağa. Gedəndə də bu samolyotla yerlə yeyirsən. Deməli bir samolyotdur, pələngdir. Nəriltiyə bax, Səsə bax motordan bir dənə, gələn səsə bax. nəriltiyə bax. Vay vay Eşkə bir dənə bura Maşın atək. Qaz ver eşən. Çox gözəl. Baxın dostlar. Qaz eləşən yerində sübut eləyirik bu motoru. Yəni bu motoru çox gözəl. Qaz ver. Amma görürsünüz zərrə qədər tüstü yoxdur. Bu maşın usta maşınıdır, sənətkar maşınıdır. Və əminliklə deyirik ki, motoru, korobkası, peredoku heç bir şeyində problem yoxdur. Olsa belə cavabdehik yəni. Gətirilib yığdırılıb veriləcək motoru. Maşının sənədləri tam qaydasındadır. Kim bu maşını istəyirsə, qiyməti bir dənə şok qiymətidir. 17 min manata, yəni son qiymətidir. Bugünkü gün real alıcı üçün. Yəni kimin pulu varsa, kimin pulu yoxsa deyə bilmərəm. Bu maşını alın. Həqiqətən çox gözəl maşındır. Pulu olmayan deyə bilmərəm qardaş. Pulu olanlar qaçırmasınlar. Qaçırmasın həqiqətən. Bu maşın çox gözəl maşındır. Deməli, benzin motordur. 3.5 benzin motordur. Bayaq demişdik, yenə deyirəm, 20 disk təkərdir. Təkərlər çox əla vəziyyətdədir. Motoruna bax işləyir amma səsi çıxmır. Bax necə gözəl sakit işləyir. Yəni kimə bu maşın lazımdırsa, bu yerdə nömrəmiz var. Əlim yanında Amil, əlim yanında Elşənlə əlaqə saxlayırsınız. Belə maşınların həm reklamını eləyirik, həm satışını eləyirik. Həm də kimə lazım olsa belə maşınlardan biz həminki alanlara təşkil edirik. Sağ olun.